bizə çox böyük diqqət və qayğı göstərirdi. Hər gün maraqlanırdı. Mən hal-hazırda ev şəraitində müalicəmi davam etdirməyə baxmayaraq, Salahattin doktor bizi hər gün yığır, maraqlanır. Buna görə mən bunu özümə borc bildim ki, Salahattin doktora öz minnətdarlığımı bildirim. Kanalımıza müraciət edən leytenant Pərvin Abdullayev bildirir ki, o, vətən müharibəsində gözündən yaralanıb və Bakıda hərbi xəstəxanada müalicə alıb. Əlavə edir ki, müalicəsi müddətində xəstəxana kollektivi, xüsusən göz həkimi Səlahəddin həkim bütün yaralı əskərlərə diqqətlə yanaşıb. Vətəndaş qeyd edir ki, hazırda evdə ambulator müalicə almasına baxmayaraq, həkimi hər gün zəng edir və səhhəti ilə maraqlanır. Pərvin Abdullayev kanalımız vasitəsilə Səlahəddin həkimə və bütün kollektivə öz minnətdarlığını bildirir. Bütün Azərbaycan xalqını bu qələbə münasibətən təbrik edirəm və biz bu qələbəni qazanmaq üçün öz canımızdan, qanımızdan keçdik və biz yaralananda Bakı Hərbi Hospitalının bütün həkim kollektivi mənim timsalımda bütün yaralı hərbçilərə böyük diqqət qayğı göstərdilər. Mən özümdən danışım, mənə Bakı Hərbi Hospitalında göz şöbəsində göz şöbəsinin müdürü Səlahəddin doktor və onun həkim kollektivi bizə çox böyük diqqət və qayğı göstərirdi. Hər gün maraqlanırdı. Mən hal-hazırda ev şəraitində müalicəmi davam etdirməyə baxmayaraq, Səlahəddin doktor bizi hər gün yığır, maraqlanır. Buna görə mən bunu özümə borc bildim ki, Səlahəddin doktora öz minnətdarlığımı bildirim. Çox sağ olun, var olun. Allah sizdən razı olsun ki, gözdən xəstə olan hərbi qulluqçularına gözlərinə nur qatırsınız. Minnətdarım.